Bura Kiçik Qafqaz dağlarının cənub-şərqində yerləşən 4 oktyabr 2020-ci il tarixində Müzəffər Azərbaycan ordusu tərəfindən azad edilən Cəbrayıl rayonudur. Bu isə işğal zamanı ermənilər tərəfindən yandırılmış, yaşı 800-dən artıq olan nadir növ Şərq Çınarıdır. Yandırılan təkcə nadir növ təbiət incisi çınar deyil. 100 min hektar ərazi də qiymətli çınarın taleyini yaşayıb. Dəfələrlə yandırılsa da yenidən qol budağı atıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşkil etdiyi media tur Zəngilandan sonra Qubadlı və Cəbrayılı oldu. Yol boyu media nümayəndələri Qubadlı və Cəbrayılı Suriyanın dağıdılmış, viran qoyulmuş şəhərlərinə də bənzətdilər, qorxu filmlərindəki dəhşət saçan vahiməli yerlərə də bir tək özünü oxşatmadılar. Nə yaxşı ki, az da olsa köhnə kadrları var, əvvəlki görünüşünü təsəvvür etmək üçün. Əvvəldən danışsaq, bu ərazilərdə daha çox şeylərin talan edildiyini deyə bilərik. İşgüzar Qarabağ cəmatının işğaldan öncə bu torpaqlardan əldə etdiyi məhsullar. Məsələn, 1970-ci illərdə Cəbrayılda 240 ton, Qubadlıda 100 tona yaxın, Zəngilanda isə 98 ton barama istehsal olunub. Cəbrayılın 240 ton barama istehsal etməsinə səbəb olan bu tut bağlarında indiki vəziyyət belədir. Bu gördüyünüz bu ərazi 12 hektar ərazi olub. Bu 70-ci illərin axırlarında Azərbaycanda baramaçılığın inkişafı ilə bağlı salınmış böyük bir tut ərazisidir, tut ağaclarıdır. Görürsünüz, bir dənə ağac yoxdur. Bu ərazi həm qırıblar, eyni zamanda bu ərazilər dəfələrlə yanğına məruz qalıblar. Təbiət bu torpaqlardan heç nəyi əsirgəməyib. Mişardaşı istehsalına yararlı və istismara cəlb edilmiş ehtiyatları 2937 min kubmetr olan Tulus Tuf. Ümumi ehtiyatları 5434 min kubmetr olan Çaxmaqçay, Sultanlı Tikinti Qumu. Ehtiyatları 296 min kubmetr olan kərpiç istehsalına yararlı Qaracallı Gil. Ehtiyatları 6644 min ton olan sement istehsalına yararlı Göyərçin Veysəli Vulkan Külü. Ehtiyatları 1325 ton olan Minbaşlı Gənc. Ehtiyatları 5226 ton olan əhəng istehsalına yararlı Axtəpə əhəng daşı. Ehtiyatları 4130 min kubmetr olan Cəfərabad qum çınqıl qarışığı. Ehtiyatları 504 ton olan Şahverdi Yəşəm və ehtiyatları 1348 ton olan Çaxmaqqaya xalsedon yataqları. Təkcə Cəbrayılda 200-1600 illər arasında olan 14 ədəd iri diametrli Şərq çınarı və digər qiymətli ağaclar, həmçinin Dağ Tumas kəndində Divlər Sarayı adlanan mağara təbiət abidəsi kimi qorunurdu. Bütün canlılara qənim kəsilən ermənilərin özündə tarix yaşadan çınarları yer üzündən silməyə qarşılarına məqsəd qoyduqları dəqiqdir. İşğal zamanı Qubadlı, Zəngilan, Cəbrayıl torpaqlarındakı floramıza dəymiş ziyan nəticəsində ortaya çıxan faktlar qan dondurucudur. 54 min hektar meşə ərazisi, 35 şərq çınarı, tamamilə yandırılmış 100 min hektardan artıq ərazi, 60-70-ci illərdə Eldar Şamı və Sərv ağaclarından ibarət 2 hektarda salınmış park. Bunlar ilkin hesablamaların nəticəsidir. Yəni bu gördüyümüz pöhrələr həmin şərq çınarının 20-25 illik pöhrələridir. Şərq çınarının özünün isə 800 ilə qədər yaşı olub. Yəni diametrdən də, pöhrələrdən də görərsiniz ki, onun diametri hansı böyük həcmdə olub ki, yəni onu yandırıblar kökündən, kəsirlər, məhv eləyiblər. Hətta belə deyək, pöhrələrin özü də, yeni pöhrələr də yaxından çəksiniz, görərsiniz ki, onları da kəsib məhv eləməyə çalışıblar. Sözü gedən çınarı fonda da görürsünüz və bu bir xoşbəxtlikdir ki, təbiət özü-özünü bərpa eləyir. Həmin bərpa prosesində də biz bu qədimi çınarı qoruyub saxlaya bilmişik. Biz deyirəm, çünki burada azərbaycanlıların nəfəsi qalıb və onların buradakı aurasının hesabına mənə elə gəlir ki, o ağac bugün böyüyüb və bugünə qədər gəlib çıxıb və qeyd edim ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən həmçinin Aidiyyə İctimai Birliyinin təşəbbüsü ilə Yaşıl Marafon çərçivəsində elə Cəbrayıl rayonunun ərazisinə də ağaclar əkiləcək. Artıq Qubadlı rayonu ərazisindəyik, çay süfrəsi ətrafındayıq, bu yorğunluğu çıxmalıyıq təbii ki
Çox gözəl bir hisslərdir Qubadlıda çay içmək bu yorğunluğun üzərinə. Və qeyd edim ki, hazırda olduğumuz ərazi də vaxtilə yaşıllıq ərazisi olub. Lakin təbii ki, ağacların yandırılması, qırılması nəticəsində buralar da seyrəlib. Ancaq artıq gördüyünüz kimi işlər başlayıb, gördüyünüz ərazilər də böyük bir yaşıllıq zonasına çevriləcək tezliklə. İndi o onların törətdiyi əməl, bu da bizim əməl. Biz ağac əkdik. Bu günləri qeyd edirik ki, tut ağacının toxumunu səpdik. Şərq çinarının həm özünü, ağacın özünü əkdik, eyni zamanda toxumunu səpdik. Eləcə də şabalt yarpaq palıd ağacının toxumunu səpdik. Eləcə də nektar verən, yəni bal, Azərbaycanda bilirsiniz, brenddir Azərbaycan balı, ekoloji əksən təmiz. Biz burada akasiya ağacları əkdik. Bütövlükdə hədəfimiz odur ki, bu yaşıl marafon tədbiri, devizi altında keçirilən tədbirdə nə qədər mümkündür bu ərazilərdə də daha çox ağac əkək. Çünki bu ərazilərimiz daha həssasdır. Bu ərazilərimiz daha çox vandalların, necə deyərlər, təsiri altında qalmışdır. Bütün dünya ictimaiyyətinə bir daha bəyan etmək istəyirik ki, İstəyirik ki, bu torpaqların sahibi bizlər, biz qayıtmışıq və bu torpaqlar dünyanın gözəl, dilbər güşələrindən birinə çevriləcək qısa bir vaxtda. Uzun illər havasına da, suyuna da həsrət qaldığımız Qubadlı Cəbrayılın təbiətini dirçətmək üçün Nazirlik tərəfindən incəliklə düşünülmüş daha bir addım. Bugün Həkəri və Əlgüşat çaylarının qovuşduğu əraziyə Qızıl Xallı Forelin buraxılmasında sizlər də iştirak elədiniz. 1000 ədəd balıq körpəsi buraxılmışdı. Ümumiyyətlə qeyd eləmək istəyirəm ki, 2021-ci il ərzində ümumilikdə 6 milyon 300 min balıq körpəsinin buraxılışı nəzərdə tutub daxili su hövzələrinə, müxtəlif ərazilərə. Bu ildən başlayaraq artıq bu tədbirlər daha belə deyək, maraqlı və daha simvolik xarakter daşıyacaq. Çünki artıq biz işğaldan azad olunmuş ərazilərdə balıq buraxılışını tətbiq edirik. Həmçinin də nəzərinizə çatdırmaq istəyərdim ki, bu ərazilərdə heyvanların reintroduksiya fəaliyyəti olsun, ağac əkimi prosesləri olsun ki, biz bu tədbirləri də nəzərdə tutmuşuq. Bu ərazilərdə yol boyu meşələrin yandırılması, ağacların kəsilməsi o qədər gözə çarpır ki, onların yarasını görmək mümkün olur. Bu cür səfərlərin təşkil olunmasında məqsəd həmin belə deyə, yaraları sarmaqdır, həmin ağacları yenidən təbiətə qaytarmaqdır. Ona görə də həm Həkəri çayına balıqların buraxılması, həmçinin də ağacların əkilməsi buranın təbiətinin yenidən bərpa olunmasına xidmət edəcək. İşğal zamanı Qarabağın hava proqnozunu da təyin etmək asan deyildi. Xidmət rəisi Umayra Tağıyeva böyük qayıdış planına uyğun olaraq bu sahədə də elə böyük işlərin görüləcəyinin xəbərini verdi. Bu yaxın illərdə bizim planlarımız əlbəttə ki, çox genişdir. Qarabağ bölgəsinin su ehtiyatları zəngindir və xalq təsərrüfatı sektorunda və digər deməli sahələrdə su ehtiyatlarından səmərəli istifadənin təmin edilməsi üçün qeyd etdiyimiz kimi burada hidroloji məntəqələr quraşdırılacaq və Həkəri çay və Bərquşay çay üzərində də biz ən müasir avtomat metroloji stansiyaları tətbiq edəcəyik ki, suyun uçotu düzgün aparılsın. Bu da bizə imkan yaradacaq ki, planlaşdırma işlərimizi dəqiq aparaq. Qeyd edək ki, böyük qayıdış planına uyğun olaraq Qarabağın ekoloji vəziyyətinin yaxşılaşdırılması istiqamətində silsilə tədbirlər davam etdiriləcək.